Seçki nəticələri mən bilən bir sıra faktordan asılı olacaq. O cümlədən iqtisadi məsələlərlə və iqtisadiyyat indi Ermənistanın iqtisadiyyatı müəyyən dərəcədə inkişaf olunur. Düzdür, bunun səbəbləri hər hansı bir daxili islahatlar yox. Daha çox bu Ermənistan və Rusiya olan ticaret dövriyəsidir və onun faktiki olaraq Ermənistan nə edir? Qərbdən sanksiyaları altında olan malları alıb Rusiya satır və ondan doğrudan da böyük gəlir əldə edir. Buna bütün bunlara baxmayaraq belə deyək, vəziyyət, iqtisadi vəziyyət müəyyən dərəcədə stabildir. O ki qaldı Azərbaycanla olan danışıqlar və Ermənistanın ictimaiyyətinin müəyyən bir hissəsinin fikrincə ki, Paşinyan çoxlu güzəştlərə gedir, gəlirəm. Burada da Paşinyan artıq açıq şəkildə deyir ki, mən əvvəlcədən deməliydim ki, biz o bütün torpaqları Azərbaycana qaytarmalıydıq. O dırnaq arası Dağlı Qarabağ məsələsi bağlanmalıydı, bu məsələ həll olunmalıydı. Ona görə ki, Ermənistanın gələcəyi yoxdur, əgər bu doğrudan da belə münaqişə şəraitdə yaşayacaq. Ona görə bu gündəmini də mən belə başa düşürəm, Ermənistan ictimaiyyəti bütövlükdə qəbul eləyir. Bilirsiniz, burada bir digər bir səbəb də var. Paşinyanla bəlkə də bir çox razı olmayan insanlar var, amma onun alternativi nədir? Burada iki alternativ var. Bir alternativ Sarkisyan Kaçaryan klikası, bunun da 20 il hakimiyyətdə olub, bunu artıq Ermənistan ictimaiyyəti bunu qəbul etmir heç cür şəkildə. Biz görürük ki, seçkilərdə də bunlar nəyisə əldə edə bilmədi. Bir də düzdür, qərb yönüllü, amma radikal, məsəl üçün Daşnak Tütsün və digər olan partiyalar. Bunlar da bilirsiniz, hətta Kaçaryan Sarkisyan qüvvəsindən də azdır bunların faizi. Məsəl üçün Daşnak Tütsün yalnız 4%. Ona görə hələ ki yeni bir figura peyda olunmayıb Ermənistanın ictimaiyyətində. Ola bilsin ki seçkilərə qədər kimisə hazırlayarlar. Xüsusən mən bilən burada daha çox Rusiya maraqlı ola bilər ki kimisə hazırlasın qabağa. Bəli. Amma hələ ki yox deyək. Baxaq, bəlkə o seçkilərə qədər bizə gələr.